Astara və Lirik dağlarının məhsulu olan təbii bal min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. Salam, hər vaxtınız xeyir olsun, dəyərli Media Türk TV izləyiciləri. Gündəm masada verilişinin bugün olan ilk buraxılışı ilə sizin qarşınızdayıq. Studiyada Heydər İsmayılov da hər zaman olduğu kimi regionda və dünyada baş verən ən gərgin prosesləri müzakirə etməyə çalışacağıq. İlk saniyələrdən isə hər biriniz ənənəvi müraciətimizi bilirsiniz. Mütləq sol tərəfdə bəyənmə, sağ tərəfdə isə kanalımıza abunə olmağı unutmayın ki, ən son gedişatla bağlı sizinlə yanaşı digər daha geniş auditoriyada məlumatlı ola bilsin. Rusiya-Ukrayna müharibəsindəki şiddətli və gərgin döyüş əməliyyatları qaldığı yerdən davam edir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından gələn son rəsmi rəqəmlərdə qeyd olunub ki, Rusiya tərəfi daha 710 hərbiçisini itirib və bununla da ümumi Rusiyanın itkilərinin sayı 445 min nəfərə çatmaqdadır. Artıq son zamanlar Rusiya-Ukrayna cəbhəsində yaşanan döyüş əməliyyatları ilə yanaşı Rusiyanın içərilərində də Ukrayna Silahlı Qüvvələri tərəfindən raket zərbələrinin indirilməsi intensiv xarakter daşımaqdadır. Ötən gündə Belqrad və Kursk istiqamətlərində Ukrayna Silahlı Qüvvələri tərəfindən PUA hücumları edilib və bu PUA hücumlarının 5-inin qarşısı alınıb Rusiya Müdafiə Nazirliyindən bununla bağlı açıqlama gəlib. PUA hücumları isə Belqrad və Kursk istiqamətlərində edilib. Belqradda isə bilirsiniz ki, vəziyyət olduqca ağırdır. İnsanların təxliyə prosesləri davam etdirilir və Ukrayna Silahlı Qüvvələri də ardıcıl olaraq hava zərbələri endirməkdədir. Və Moskva ətrafındakı vəziyyətə nəzər salsaq isə artıq orada baş verən son terror hadisəsindən sonra isə əməliyyat tədbirləri hələ də davam etdirilir. Gün ərzində müxtəlif zənglər Daxili İşlər Nazirliyinə və müxtəlif başqa qurumlara edilməkdədir və bununla bağlı Rusiyanın güc strukturları Moskva ətrafında da axtarış tədbirləri həyata keçirirlər. Ticarət mərkəzlərində, universitetlərdə və digər ictimai yaşı obyektlərində minlərlə insan təxliyə edilir. Moskvada bir panika mövcuddur və bunu da fövqəladə vəziyyət kimi də dəyərləndirmək mümkündür. İndiki vəziyyəti müzakirə etməyə çalışacağıq. Sərhədimizdə isə ötən gün bir təxribat yaşandı. Ermənistan tərəfi Naxçıvan istiqamətində atəşkəsi pozdu və ümumiyyətlə son vaxtlar Qazaxın kəndlərinin qaytarılması istiqamətində danışıqlar həyata keçirildiyi bir vaxtda Ermənistan indiki məqamda Naxçıvanlı istiqamətdə zirehli qoşunlar, bu əlavə texnikalar cəmləşdirməkdə davam edir. Sərhəddə pozuntular və bu digər mövzular da var. Bunların müzakirəsini edəcək. İran Azərbaycanı vurmaqla hədələyib. İsrail arasında bilirsiniz ki, gərginlik durmadan artır. İsrail tərəfi isə Dəməşqdə İrana məxsus olan konsulluğu raket atəşinə tutub və bombalayıb. Bununla 2 İran generalı və 5-ə yaxın İranın sepaha məxsus olan hərbiçisi, zabiti məhv edilib və ümumilikdə isə ölənlərin sayı 11 nəfər olaraq dəyərləndirilməkdədir. İran parlamentinin üzvləri isə İran deputatları Azərbaycanı hədələyirlər. Əgər İsrail bizim konsulluğumuzu, diplomatik nümayəndəliyimizi hədəf alırsa, biz də İsrailin bir sıra ölkələrindəki, xüsusilə də ən yaxşı olardı ki, Azərbaycandakı diplomatik nümayəndəliyini vuraq, bombalayaq. Bu kimi açıqlamalarda, hədələrdə İrandan gəlməkdədir. Gördüyünüz kimi gündəm olduqca zəngindir. Bütün bu prosesləri studiyamızda dəyərli qonağımız politoloq Qədir bəy Aslanla təhlil etməyə çalışacağıq. Hər vaxtınız xeyir olsun Qədir bəy. Təşəkkür edirəm dəvət üçün. Siz də dəvətimizi qəbul edib studiyamızda olduğunuz üçün biz də minnətdarıq və regionda mənzərəyə nəzər salası olsaq, əslində proseslər olduqca qarışıqdır. Rusiya-Ukrayna savaşındakı gərginlik davam edir. Buna mütləq qarşıdakı dəqiqələrdə toxunacaq, ətraflı deyəcəyimiz sözlər olacaq. Ancaq şərti sərhəddə yaşanan təxribat öz-özlüyündə yenə də bir çox suallar yaradır. Ermənistan sülhə hazırlıq içərisində olduğu görüntüsünü belə deyək, çatdırmağa çalışır. Qazaxın kəndlərinin qaytarılması istiqamətində Paşinyan çağırışlar edir. Bu bəyanatların gəldiyi bir məqamda Naxçıvanda Ermənistan əlavə olaraq
qoşun birləşmələri, zirehli texnikalar cəmləşdirir, müxtəlif müşahidə kameraları yerləşdirir. Sanki bir döyüş və savaş hazırlığındaymış kimi bir görüntü də digər tərəfdən izləməkdəyik. Ermənistan ərazisini tamamilə demək olar ki, Rusiya nəzarət edir və Rusiyanın belə deyək ki, orada sərhədçiləri dayanmaqdadır. Avropa İttifaqının bölgəyə gəlməsində, yerləşməsində, yəni Rusiyanın burada çıxmasında maraqlı olan Paşinyan hakimiyyəti var. Ancaq bunu elə bir formada edirlər ki, bu da istər-istəməz Azərbaycan üçün növbəti hədələrin, təhdidlərin, savaş risklərinin artmasına gətirib çıxarır. Belə olan məqamda heç şübhəsiz ki, biz də bu məsələyə səssiz yanaşa bilmərik. Bizim ərazimizdə təxribatların baş verməsi, gərginliklərin artması heç cürə qəbul oluna bilməz. Sizcə Ermənistan niyə bunu bilərəkdən edir? Məqsəd nədir? Mövzuya başlamamışdan əvvəl iki xəbəri, məlumatı tamaşaçıların diqqətinə çatdırım. Xatırlayırsınız, ötən həftə Mariya Zaxarova demək, komissiya ilə bağlı, yəni Delimitasiya Demarkasiya Komissiyası işinə bağlı münasibət bildirdi və qeyd elədi ki, biz nazir müavinlərinin demək, üç tərəfli bir işçi qrupunu yaratmışıq, bilirsiniz, baş nazirlə müavinlərinin və o işçi qrupunun ikinci görüşündə biz çox böyük nailiyyətlər əldə etmişik, xeyli əhəmiyyətli nailiyyətlər əldə etmişik deyə belə fikir bildirdi. Həmin işçi qrupunun İkinci görüşü nə vaxt keçirilsə, yaxşı deyər bəy, 2 iyun 2023-cü il, axırıncı görüş o vaxt keçirilir. Müqayisə üçün mən tamaşaçılarımızı dəvət edirəm, baxsınlar, görsünlər. Azərbaycan ilə Ermənistan özləri arasında, yəni heç bir vasitəsiz işçi qrup, daha doğrusu komissiya var, o delimitasiya demarkası, o komissiyanın görüşləri hansı tezliklə, hansı intensivliklə keçirilir. Artıq 7-ci görüşdə başa çatıb, bu nədən xəbər verir? Rusiyanın yaratdığı platformalar, istər sərhəd məsələləri, istər digər, hər iki tərəfdən, həm Ermənistan, həm Azərbaycan tərəfindən rədd edilir. Və o işçi qrupunun xüsusilə davamlı olmaması üçün Azərbaycan da əhəmiyyətsiz eləyir həmin formatı və nəticə etibarilə güc və enerji, resurslar hara verilir iki tərəfli komissiyaya və onun işçinin intensivliyinə. Bundan əlavə 7 dekabrda bəyanat ki verildi, bilirsiniz. Baş nazir aparatı ilə prezident aparatı, bizim prezident aparatı birgə bəyanat. O bəyanatdan bu yana qısa zaman ərzində dövlət başçıları görüşdü, xarici işlər nazirləri görüşdü, komissiya görüşdü, spikerlər görüşdü. Görün, bizim aramızdakı münasibətlər nə qədər sürətlə, yəni diplomatik əlaqələrin qurulması üçün yenidən münasibətlərin o ən aşağı fazada rüşeymlərinin yaradılması üçün və fundamentlərin atılması üçün xeyli səylər görüldü. Və hal-hazırda da görünən odur ki, Azərbaycan və Ermənistan tərəfi də çox çalışır ki, bu relisdən çıxmasın. İkinci xəbər ondan ibarət ki, Lavrov İzvestiya qəzetinə bilirsiniz müsahibəsində dedi ki, biz 21-ci ildə Ermənistan tərəfi ilə razılaşdırmışdıq nazirlər səviyyəsindəki bizim göydə bilgəlilər gəlsin Ermənistan ərazisində, sərhədləri onlar qorusun. Sonradan bizə məlum oldu ki, Cənab Paşinyan, o belə deyil, Qaspadin Paşinyan Avropalılarla razılaşdı və Avropalılar gətirdi. Deməli, burada nə məqam çıxır ortaya Heydər bəy? Həmin dönəmdə Paşinyan çıxış, daha doğrusu dilemma qarşısına qalıb. Ya rusları gətirməlidir Ermənistan arasına, ya da ki, Avropa missiyasını gətirməlidir Ermənistan arasına və o, Avropa missiyasını seçib və onların əraziyə yerləşdirilməsi üçün və onların sonraki mərhələdə bilirsiniz, daimi qalıcılığıdır, onlar bilirsiniz, son verilən qərara görə saxlanıla bilməzlər, həbs oluna bilməzlər, sorğuya alına bilməzlər, yəni o Avropadan gələn müşahidəçilər. Düzdür, aydındır ki, onların da başqa demək, gündəliyi var, başqa maraqları var. O barədə də xeyli danışılıb. Konkret olaraq gərək bu son günlər hərəkətlənmələrlə bağlı. Azərbaycan tərəfinin rəsmi açıqlaması odur ki, möhkəmləndirmə işləri, fortifikasiya işləri görülür və hücum xarakterli demək, hazırlıqlar, infrastruktur işləri görülür. Və informasiya sahəsində isə, informasiya müstəvisində biz müşahidə edə bilərik ki, bu məsələnin qızışdırılması və daha da böyük effektlə ictimai şüura həm Ermənistanda, həm Azərbaycanda yer edilməsi üçün üçüncü tərəf böyük həvəslə iş görür. Bu da təbii ki, Rusiya kifləridir, kütləvi informasiya vasitələridir. Və demək, texnikanın hərəkəti ilə bağlı xatırlayırsınız, bir video çıxdı. O əvvəl Rusiya segmentində yayıldı, yəni Ermənistan sərhəd boyu texnikanın bilirsiniz hərəkəti ilə bağlı. Rusiya segmentində yayıldı, sonraki mərhələdə Ermənistan tərəfi bunu təksib etdi. Bizim mediada yayıldı, Ermənistan mediasında yayıldı. Və Ermənistanın hakim partiyasının nümayəndələri
parlamentdə oturan millət vəkilləri də davamlı şəkildə sülh quruculuğuna bağlı konstruktiv açıqlamalar verirlər. Son günlər ona da şahid oluruq. Və mən başqa bir məsələni də deyim ki, hal-hazırda Paşinyanın bir həftə əvvəl verdiyi açıqlama hələ də rezonansı qalmaqdadır region. Həm Ermənistan daxilində, həm də Azərbaycan üçün də bu çox mühüm bir açıqlama idi və ümumiyyətlə elə bir şok edici təsir bağışladı o kəndlərin qaytarılması, əgər müharibə başlaya bilər konkret o mesajı. Mənə elə gəldi ki, sanki mən Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsinin erməni əhali ilə görüşünü izləyirmiş kimi. Yəni, sanki retorik ondan ibarətdir ki, bizim dövlət başçısının mesajını Paşinyan bir xüsusi nümayəndə kimi, bir elçi kimi erməni əhalisinə çatdırmış oldu. Bu da başqa bir baxış açısıdır. Toqquşmaların birisi atışma olub dünən gün boyunca və Naxçıvan istiqamətində pozulub, demək atəşkəs və bu nədən xəbər verir? Niyə Qarabağ yox, niyə Qazax yox məhz Naxçıvan istiqamətində? Biz bilirik ki, bunda dəfələrlə demiş, Ermənistan daxilində hərbi güclər hələ ki təmərküzləşməyib, vahid ələ toplanmayıb, dövlətin nəzarətindən kənarda olan qüvvələr var, xüsusilə generallar, zabit heyəti var. Birbaşa Paşinyandan və Müdafiə Nazirindən deyil, Moskvadan, Kremlindən qırmızı telefon vasitəsilə komanda alan, sərəncam alan qüvvələr var. Və siyasi qolun, siyasi rəhbərliyin bir həftə öncə bu açıqlaması, hərbi rəhbərliyin bu hərəkətlənmələri ondan xəbər verir ki, hələ ki Paşinyan tam şəkildə oturuşdura bilməyib öz hökumətini. Zaxarovanın bir bəyanatını da xatırlayaq. Bu bəyanata keçməzdən öncə Putinin, səhv etmirəmsə, 2023-cü ildə etmiş olduğu bir çıxış idi. Bu da konkret olaraq 2022-ci ildə Azərbaycanla Ermənistan arasında Praqa sazişi imzalanmışdı və orada Azərbaycanın ərazi bütövlüyü Ermənistan tərəfindən tanındığı Nikol Paşinyan tərəfindən qeyd olunmuşdu. Bundan sonra Rusiya prezidenti yerli mətbuata, Rus mediasına müsahibəsində və bundan əlavə Valdai diskusiya klubunda və bir çox keçirmiş olduğu rəsmi tədbirlərdə qeyd etdi ki, Ermənistan Azərbaycanla sülh müqaviləsi imzalamağa hazırlaşır və bunu Ermənistan özü öz iradəsi ilə edir və Azərbaycan ərazi bütövlüyündə tanıyıblar. Əgər erməni xalqı bununla razıdırsa, bizim edəcəyimiz bir şey yoxdur. Əgər erməni xalqı bununla razılaşmırsa, biz əvvəlki formata qayıda bilərik. Necə ki, indiyə qədər Azərbaycanla, Ermənistanla masa ətrafında oturmuşuq və bunu bu prosesi davam etdirərək erməni xalqının da bəzi maraqlarının Azərbaycan tərəfindən qəbul olunmasına biz baskı sağlaya bilərik. Yəni, iradəmizi ortaya qoya bilərik. Əgər erməni xalqı bunu istəyirsə, istəmirsə getsinlər sülh müqaviləsi imzalasınlar. Bu da Amerika Birləşmiş Ştatlarının layihəsidir. İndi həmin bəyanatın davamını bir neçə gün öncə Maria Zaxarova bu təxribatlar olmamışdan qabaq səsləndirdi və qeyd etdi ki, Qazağın kəndlərinin Paşinyan qeyd edirsə ki, qaytarılması və əgər bu qaytarılmayacaqsa müharibə olacaqla bağlı bir ehtimallardan bizim xəbərimiz yoxdur. Biz bu barədə məlumatlı deyirik ki, Qazağın kəndləri qaytarılır və yaxud qaytarılmasa Azərbaycan müharibə hazırlaşır. Bunu Paşinyan özü ifadə edib. Bizim belə bir hadisələrlə bağlı, gedişlə bağlı heç bir ssenarimiz yoxdur. Ola bilsin ki, böyük ehtimalla bu Qərb tərəfindən hazırlanıb, Qərbin planıdır. Yəni Qazağın kəndlərinin qaytarılması mövzusunu da necə ki Putin ötən il etmiş olduğu çıxışda sülh müqaviləsi, Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşmasını Amerikanın planı hesab edirdirsə, indi də Zaxarova Qazaqla bağlı məsələlərin həll olunmasını Qərbin və Brüsselin Amerika Birləşmiş Ştatlarının planının bir hissəsi kimi gördü. Və bu açıqlamadan sonra, bu sətiraltı əslində hər şeyi göstərən açıqlamalardan sonra biz sərhədə insidentin təxribatının yaşanmasının şahid olduq. Çox önəmli məqamdır. Yəni Rusiyanın açıqlamalarından sonra baş verən hadisələr siz qeyd edirsiniz ki, qırmızı telefonla zəng gəlir. Zaxarova da bunu açıq deyir və sol tərəfdə mütləq bəyənmə işarəsini, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsinə toxunun ki, ən son gedişatı daha geniş auditoriya izləyə bilsin. Rusiya-Ukrayna savaşındakı ən gərgin proseslərin də müzakirəsinə keçid alacaq. Ancaq bununla bağlı qısa bir məsələni müzakirə edək və daha sonra digər mövzuları da davam etdirəcək. Qədir bəy, necə düşünürsünüz bu ardıcıl açıqlamalar? Yəni, xətt aydındır, doğru məntiq bağı var arada və burada da ənənəvi qaydadadır. Heç nə yeni bir şey yoxdur. Biz bu Rusiyanın regionda işğalçılığa dəstək verməsi, təxribatların, savaşların, gərginlik ocaqlarının saxlanılmasında öz resurslarını əsirgəmədiyini biz bilirik çoxdan. Biz əzbər bildiyimiz məsələlərdir. Gərginlik az qalıb artıq aradan qaldırılmağa. Bilirsiniz, dövlət başçısı açıqlama verdi ki, heç vaxt olmadığı qədər sülhə yaxınıq. Bu, ondan xəbər verir ki, kulis arxasında bir sıra çox mühüm məqamlar. Demək olar ki, 99% sülh protokolu razılaşdırılıb deyə bilərik.
Amma Rusiyanın özünün gündəliyi var, baxışı var regiona. Və yeri gəlmişkən siz deyirsiniz, bizim xəbərimiz olmayıb deyirlər. Təbii ki, xəbərin necə olacaq? Bax, qapıdan girmək istəyir Rusiya, Azərbaycan buraxmır. Yəni, Türkiyə ilə bir yerlə. Bacadan girmək istəyir, buraxmır. Pəncərədən girmək istəyir, buraxmır. Heç bir bacada Rusiya yoxdur. Bəli, bu proseslər Rusiyanın maksimum dərəcədə. Burada da Ermənistanla koordinasiya var. Ha. Yəni, biz Ermənistanla bu mənada fəaliyyətimizi koordinasiya edirik ki, Rusiya çevrə dışı qalsın. Yəni, bu proseslərdə iştirak eləyə bilməsin. Çünki Rusiya iştirak edəcəyi təqdirdə ən başlıca bizim mənafiyyəmizə ziyan bir nəticə ortaya çıxacaq və təbii ki, Ermənistanın da hal-hazırki hakim rəhbərliyi marağında deyil ki, Rusiyanın mövqeyləri Ermənistan arasında güclənsin. Yəni, hal-hazırda elə bir məqam yaratmışıq ki, Ankara, İrəvan, Bakı üçü bir yerdə yeni bir platformanın artıq cücərtlərini görə bilirik və regiona üçüncü tərəflərin müdaxiləsini neytrallaşdıra bilmək potensialında olduğunu deyə bilirik. Amma hansısa Naxçıvan istiqamətində, az öncə onu demək istəyirdim, ateşkəsin pozulması təbii ki, Zəngəzur dəhlizinə, biz sizdə Zəngəzur dəhlizi o istiqamətdən keçəcək təxribatdır və onu göstərmək istəyirlər ki, sizin bu geopolitik layihələriniz qeyri-stabil bir regionda həyata keçirmək istəyir. Və biz olmasaq, biz sürməramların çıxmasına da az qalıb, bizim burada hərbi varlığımız olmasa, bunlar bir-birini yenə də qırmağa başlayacaqlar və region yenidən eskalasa gərginlik, yəni süni zərurət yaradırlar özlərinə qarşı və biz burada qalıcı olmalıyıq və qeyri-stabil bir regionda layihəyətə keçmək istəyirsiniz, mesajını vermək istəyirlər. Dolayısıyla və bilirsiniz ki, qeyri-stabil yerdə və konfliktlərin davam etdiyi bir yerdə ən başlıcası xarici investisiya cəlb edilə bilmir. Həmin regiona bilirsiniz, heç bir investisiya maliyyə mərkəzləri ora gəlmir, banklar gəlmir. Bundan əlavə həm də demək lazım ki, islahatlar keçirilmir həmin regiondakı ölkələrdə. İstər iqtisadi, istər siyasi, istər sosial. Nəticə itibarilə həmin region iflic bir vəziyyətdə qalır, asılı hansısa başqa bir üçüncü tərəfin orbitində demək ki, fırlanmağa davam edir. O baxımdan mən düşünürəm ki, Azərbaycan bu hiləni gözəl başa düşür. Ən başlıcası bu məsələni Azərbaycan çözüb. Çünki bilirik ki, rəsmi şəkildə Azərbaycan dəfələrlə Ermənistan tərəfində də deyib ki, sənə hər dəfə bir tərəf, bir qulağına bir hilə pıçıldayır və yaxud plan pıçıldayır və sən də onu həvəslə həyata keçirməyə başlasan, nəticə itibarilə günahını da, cəzasını da sən çəkirsən. Çünki Azərbaycan Respublikası Müdafiə Nazirliyində açıqlamalarında və Xarici İşlər Nazirliyi açıqlamalarında sonuncu bənddə hər bir şey qeyd olunur ki, baş verəcək hər hansı bir, yəni olası ehtimali hər hansı bir hərəkətlənmələrdə bütün məsuliyyətdə Ermənistan hərbi siyasi rəhbərliyi, yəni istisnasız şəkildə. Təbii ki, bu da məntiqlə belədir, yəni bu vəziyyət belədir. O ki, aldı konkret olaraq kəndlərlə bağlı, düşünürəm artıq o məsələlər öz əlini tapıb və bunun belə bu şəkildə də, yəni qansız qadasız olacağını da ehtimal eləmişdim çox əvvəllər, həm sizin efirdə, həm digər efirlərdə qeyd eləmişdim. Və bundan əlavə demək lazımdır ki, sülhə nə qədər dayaq dursaq, sülh ritorikasını nə qədər çox inkişaf etdirsək, bu bizim maraqlarımıza xidmət edir və ictimai şüuru sülhə kökləmək, əməkdaşlığa, regional demək, sabitliyin, inkişafın, həmçinin təbii ki, hər kəsində, məişət səviyyəsində özünün övladı və yaxud da ki, qohumu, yaxın qardaşı, hərbidə xidmət edən insanların tədrigin olmaması üçün aciyyataca və yaxud süni şəkildə narahatçılığa, təlatümlərə səbəb olmamaq üçün hər zaman bunları doğru qeyd etmək, doğru analiz etmək lazımdır. Halbuki bizim media məkanında biz dəfələrlə diversiya, informasiya diversiyasına məruz qalırıq, ictimai şüur məruz qalır. İndi biz bu işin içindəyik deyə ayrı deyə bilirik, amma insanların çoxu narahatdır, xüsusilə Rusiyanın Ermənistana hərbi müdaxiləsi ehtimalı artıq bu müzakirələr getdikcə artır və insanlar bu məsələdən narahatdırlar və bundan başqa bilirsiniz İranla, İranın da ritorikası dəyişib son zamanlar. Artıq dünən İranın demək, millət vəkili qeyd elədi ki, Azərbaycanı da cəzalandırmaq lazımdır. Yenidən İran həmin ritorikasına qayıdıb, hansı ki bir vaxtlar Sepahın 50 min qoşunu yığıb. Yəni bizim qonşularımızdan hal-hazırda 5-dən 3-ü bizə qarşı bu fəaliyyətdədir. Yəni, Ermənistan da daxil olmaq. Ermənistan, Rusiya və İran Azərbaycanın qoyduğu kurallar daxilində
yeni oyun qaydaları və yeni kombinasiya, konfigurasiya, təhlükəsiz sistemi qəbul etmək istəmirlər. Və buna da demək ki, mane olmaq istəyirlər, sıradan çıxartmaq istəyirlər. Hər kəs də öz gündəliyini bu regionda, Qafqazda yeritmək istəyir. Kəndlər, necə ki, Eyvazlı kəndi, Şurnuqda, ermənilər Şurnuq deyirlər. O Şurnuq kəndində keçən avtomagistral vardı, Azərbaycan tərəfi çıxdı ora, gömrük qoydu Qubatlı istiqamətində. Və əvvəl-əvvəl xatırlayırsınız, Rusiyadan da açıqlamalar gəldi, İrandan da sərt açıqlamalar gəldi, Ermənistandan da gəldi. Amma sonra hər kəs örgəşdi və başa düşdü ki, bu Azərbaycanın suveren əraziləridir. Eyni qaydada şimalda da, Qazaq istiqamətində də bu məsələlərin həll ediləcəyini düşünürəm. Rusiya-Ukrayna müharibəsindəki son vəziyyətlə bağlı müzakirəmizi sizinlə Qədir bəy davam etdirmək istərdik. Bununla bağlı Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından növbəti açıqlamaları səsləndirilməkdədir və istərdim son vəziyyəti bir daha yeni qoşulan izləyicilərimizin diqqətini çatdıraq. Rusiyanın ümumi itkilərinin sayı artıq 445 min nəfərə çatmaqdadır. Rusiya qüvvələri isə son 24 saat ərzində Ukraynada daha 710 hərbiçisini itirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıblar. Bildirilib ki, bununla da Rusiya tərəfinin müharibə başlayandan bəri ümumi itkilərinin sayı 444 min 370 nəfərə çatıb. Həmçinin son 24 saat ərzində Rusiyaya məxsus 11 tank, 18 zirehli döyüş maşını, 30 artilleriya sistemi Ukrayna ordusu tərəfindən ardıcıl endirilən zərbələrlə sıradan çıxarılıb və son 24 saat ərzində Rusiya silahlı qüvvələri, Rusiya Müdafiə Nazirliyinin vermiş olduğu açıqlamalarda isə Belqrad və Kursk istiqamətində Ukrayna tərəfindən ardıcıl zərbələrin endirilməsi ilə bağlı məlumatları da çatdırıb. Gördüyünüz kimi, Ukrayna-Rusiya savaşı tam şiddəti ilə davam etməkdədir. Ukrayna cəbhədə ardıcıl Rusiya zərbələri endirməkdə davam edir və ümumi itkilərin sayı 445 min nəfərə çatır və gün ərzində isə yüzlərlə itki verir Rusiya və eyni zamanda müharibənin digər hissəsi isə Rusiyanın şəhərlərində hiss olunmaqdadır. Belqrad və Kursk, Rostov, Voronej və digər vilayətlərə intensiv formada Ukrayna PUA zərbələri endirilir. Onların müəyyən hissəsi Rusiyanın havadan müdafiə sistemləri tərəfindən vurulsa belə, digərləri isə bir çox yerlərdə ciddi dağıntılar yarada bilirlər. Bunlar isə xüsusilə neft emalı zavodları və hərbi infrastruktur obyektləri olur və daha çox isə Belqrada və Kurska ardıcıl zərbələrin endirilməsi son zamanlar diqqət çəkməkdədir. Bu istiqamətlər Ukraynalı sərhəddə yerləşdiyi üçün Ukrayna silahlı qüvvələri daha asanlıqla bu bölgələri zərbələr altında qoya bilirlər və bu ərazilərdə isə Rusiya tərəfi üçün vəziyyət olduqca gərgin olaraq qiymətləndirilir. Hər halda rəsmi gələn son məlumatlara əsasən bunları söyləmək mümkündür, xüsusilə də mart ayının 12-sindən etibarən Ukrayna partizanları tərəfindən, bunlar Sibir batalyonu və yaxud da Rusiya könüllər korpusu da adlandırıla bilər. Belqrad istiqamətində əməliyyatların icra edilməsini də biz gördük və bu əməliyyatlar nəticəsində Belqrad istiqamətində bir sıra qəsəbələr Ukrayna partizanları tərəfindən nəzarətə götürüldü. Minlərlə insan Belqraddan təxliyə edildi. Gördüyünüz kimi Rusiya şəhərlərində artıq müharibənin müxtəlif istiqamətlərində təsirləri hiss olunur. Moskva ətrafında isə vəziyyət olduqca ağır olaraq davam edir. Çünki bilirsiniz ki, martın 22-sində baş verən dəhşətli terror hadisəsindən sonra ardıcıl zənglər, ardıcıl çağırışlar gəlməkdədir ki, bunların dalğası hiss olunacaq və ardınca Rusiyanın müxtəlif bölgələrində təkcə Krokus City-də deyil, digər istiqamətlərdə də bu terrorların yaşanması, partlayışların olacağı ilə bağlı anonslar səsləndirilir. Hal-hazırda bunu həm beynəlxalq təşkilatlar, həm müxtəlif dövlətlərin rəsmi nümayəndələri, hətta IŞİD terror qruplaşması dedi ki, Rusiya bizə qarşı sərt tədbirlər, sərt addımlara gedəcəyi təqdirdə biz də Rusiyaya daha da ağır formada cavablar verəcəyik. Təkcə Krokus City ilə bu bitməyəcək. Müxtəlif partlayışların baş verməsinin biz şahidi ola bilərik. Amerika Dövlət Departamenti belə rəsmi açıqlamasında, çağırışında bildirdi ki, biz vətəndaşlarımızı həmin bölgədən çıxmağa dəvət edirik. İndi isə son zamanlar Moskvada bir sıra universitetlərdən və ticarət mərkəzlərindən təxliyə prosesləri davam etdirilir. Gördüyünüz kimi, digər tərəfdən Ukrayna Rusiyanın şəhərlərinə PUA zərbələri endirilir, müharibə tam şiddəti ilə davam edir. Moskvada isə gərginlik bu istiqamətdə terrorların növbəti, belə deyək ki, dalğası yaşana bilər yönündə davam etməkdədir. Bütün bu gərgin gedişatı müzakirə edəcək. Sizdən isə xahişimiz bəllidir. Mütləq sol tərəfdə bəyənmə, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsinin üzərinə toxunmağı unutmayın ki, gərgin durumu sizinlə bərabər daha geniş auditoriya izləyə bilsin. Qədir bəy, indiki məqamda Ukrayna cəbhəsində Rusiya irəliləyə bilmir, çünki Ukrayna ordusu da sözün həqiqi mənasında cəsarətlə direniş göstərməkdə davam edir. Ukrayna isə Rusiyanın yerli, belə deyək ki,
cəbhədə basdırmış olduğu minalar istehkam qurğularını yarmaqda çətinlik çəkir. Çünki Rusiya artıq o bölgəni demək olar ki, özləri üçün ayrıca bir təhlükəsizlik buferi çox gərgindir yəni burada vəziyyət. Ancaq burada önəmli məqamlar var. Demək olar ki, Qaradəniz donanması Rusiyanın vurulur, sıradan çıxarılır. Cəbhədə Rusiyanın elə bir ciddi irəliləyişləri yoxdur. Artıq müharibənin öz şərlərində hiss etməkdə davam edir. İndiki vəziyyəti necə dəyərləndirmək olar? Müxtəlif çağırışlar gəlir, müxtəlif bəyanatlar səsləndirilir ki, masa qurula bilər, sülh təkidləri edilir. Ukrayna indi hansısa şərtlər altında sizcə Rusiya ilə danışıqlara gedə bilərmi? İndiki cəbhədəki vəziyyətə baxsaq. Son məlumat olaraq Guardian qəzetində Budanovun bir məlumatı çıxıb, bir xəbəri çıxıb. Yəni bilirsiniz Sergey Budanov Krım körpüsünün ilin ilk yarısında vurulacağı ilə bağlı artıq məlumat var. Yəni Ukrayna kəşfiyyatı bu məlumatı sızdırıb və bu iddiada olduqlarını, bu səyləri davam etdirəcəklərini bildirirlər. Donanma ilə bağlı onu demək lazımdır ki, Ukraynanın açıqlamasına görə Rusiyanın aparıcı strateji gəmilərindən yalnız biri qalıb donanmanın arasında. Digər təbii ki, var. Daha az əhəmiyyətli demək ki, gəmiləri qalıb. Bu da ona xidmət edir ki, əvvəl strateji ondan ibarət idi ki, bilirsiniz, Krım körpüsünün ətrafında 60-70-ə qədər kater fırlanırdı. Onun təhlükəsizliyinə təmin edirdilər və hal-hazırda o katerlərin çox əksəriyyəti sıradan çıxarılıb. Hava cümlə müdafiə vasitələrinin çoxu sıradan çıxarılıb. İndi hərbi ekspertlər daha yaxşı bilər. Krım körpüsü hal-hazırda həssas bir nöqtəyə çevrilib və köməksiz bir nöqtəyə çevrilib. Çox şüman ki, ilin birinci yarısında həqiqətən də onların dediyi kimi Krım körpüsünü vurub bu dəfə artıq sıradan çıxıb. Bilirsiniz, iki dəfə cəhd elədilər. Əsasən gediş-gəliş zolağını sıradan çıxarda bilmişlər, amma əhəmiyyətli dərəcədə zərər vermək, xəsarət vermək və Krım körpüsünü yararsız hala gətirmək məqsədləri var, məqsədi güdülür və bunu edə biləcəklərini də düşünürəm və bunu sizin efirlərdə də proqnozlaşdırmışam. Məqsəd odur ki, Krımı nəzarətə götürmək, operativ nəzarəti də daxil etsək, hal-hazırda siz Ukrayna partizanları deyirsiniz, əslində onlar Ukrayna partizanları deyil. Onlar Rusiya pasportu daşıyan Rus vətəndaşlarıdır. Yəni, bunu xüsusi vurgulamaq lazımdır. Çünki tamaşaçı çaşa bilər və düşünər ki, bunu eləyən Ukraynlardır. O, batalyonların hər birinin tərkibi Ruslardan ibarətdir. Ruslar öz ərazilərində, yəni Rusiyanın ərazisində silahlı üsyan edirlər hal-hazırda. Silahlı üsyan qaldırıblar və bu vətəndaş müharibəsi adlanır siyasi ədəbiyyatda. Hal-hazırda Rusiyanın ərazisində Belqorod və Kursk istiqamətində vətəndaş müharibəsi gedir. Bunu Rusiya qəbul etmir. Rusiyaya bağlı kütləvi informasiya vasitələri bunun adını vətəndaş müharibəsi qoymasa da, reallıq ondan ibarətdir ki, Ruslar BTR-lə, tanklarla, kiçik çaplı silahlarla həmin ərazilərdə əməliyyatlar keçirirlər. Bundan əlavə, dünən Tatarstan ərazisindəki neft əmalı zavoduna endirilən zərbələrlə bağlı bir ehtimal, iki ehtimal demək lazımdır. Bilirsiniz, artıq Rusiya tərəfindən də Dumanın deputatlarından bu fikirlər səsləndi ki, ola bilsin həmin dronlar Qazaxıstan ərazisindən göndərilib Tatarstana. Bu çox önəmli bir iddiadır və demək ki, regionu növbəti bir gərginlik fazasına sala biləcək iddiadır. Əgər Qazaxıstan ərazisində, bilirsiniz, orada da Ukrayna əsilli Qazaxıstan şimalında insanlar yaşayır və onların verbovka olunması Ukrayna kəşfiyyat tərəfindən və onlar, bilirsiniz, 7000 kilometr sərhəddi var Qazaxıstan Rusiya ilə və onun böyük əksəriyyəti ümumiyyətlə nə hava hücumuna müdafiə vasitələri tərəfindən nə də ki, demək, əsgərlər sərhəd xidməti vasitəsindən qorunmur. Sadəcə olaraq müttəfiq dövlət adlanır deyə və müttəfiq dövlətdir deyə həmin istiqamətlərdə demək olar ki, təxribatlar olmur. Amma hal-hazırda o boşluğu Ukrayna istifadə edə bilirsə, bu çox önəmli bir irəliləyişdir. Yəni, Qazaxıstanın ərazisindən artıq Ukrayna kəşfiyyatı dron göndərə bilirsə Rusiyanın içərilərinə doğru, bu Rusiyanın mövqələrinə çox ağır zərbələrdir. Həm siyasi baxımdan, imiz baxımdan, geostrateji baxımdan və s. Bundan əlavə, ikinci versiya ondan ibarətdir ki, həmin o deyirgələr deyirlər, kəşfiyyat qruplarının özləri həyata keçiriblər
Və həmin bilirsiniz ki, neft emalı zavodları əhəmiyyətli olan 40-a yaxındır. Onu demək olar ki, hal-hazırda 15 ədədini sıradan çıxardı Ukrayna bu və digər şəkildə. Əgər biz nəzərə alsaq, Rusiyanın ərazisində hal-hazırda vətəndaş müharibəsi gedir, yəni Kursk az öncə dediyimiz kimi, bunun olması da normaldır. Yəni hal-hazırda vətəndaş müharibəsi gedən bir ölkədə qarşı tərəfin, düşmən ölkənin demək, kəşfiyyat orqanlarının fəaliyyət göstərməsi çox normaldır. Bu da yəni məsələn bu tərəfi. Neft emalı zavodlarının vurulması potensialı aradan qaldırır. Hal-hazırda fakt var ki, Belarusdan benzin ixal eləyir Rusiya. Yəni görün hansı vəziyyət yaranıb. Siz az öncə dediniz ki, Ukrayna çalışır mina sahələrini keçsin. Mən düşünmürəm Ukraynanın strategiyası bundan ibarət ki, elə əvvəlki efirlərdə də demişdim ki, Ukrayna əks hücumu torpaq üzərində, yəni Ukraynanın cənub şərqindəki o işğal edilmiş və bir neçə yox Donetsk, Luqansk istiqamətində, Zaporojye istiqamətində bir neçə zolaqlarla, yəni müdafiə zolaqları ilə minalanmış əraziləri geri götürmək strategiyası deyil. Çünki ora çox əskər itkisinə baha başa gələcək və təbii ki, Rusiyanın artıq orada əli çox güclüdür. Ukrayna iki istiqamətdə strategiya yürüdür. Bir dediyimiz arxa cəbhənin hərbi potensialını, infrastruktur bilirsiniz. Logistika, infrastruktur savaşın ürəyidir, döyünən ürəyidir. Logistika və infrastrukturu sıradan çıxardanda, xüsusilə yanacaq infrastrukturu sıradan çıxardanda Rusiyanın ordusu yararsız, yəni tankları yararsız dəmir parçasına çevrilir və yeri gəlmişkən Rusiyaya bu hücumların başqa bir demək, ağır zərbəsi ondan ibarət ki, yaz əkini deyilən bir anlayış var. Yaz əkinində Rusiyanın cənub-şərq torpaqları, minbi torpaqları var. Onların həm ərazisində hal-hazırda, bilirsiniz, Belqorod günə baxan yağı istehsalı üzrə Rusiyanın aparıcı yerlərindən biridir. Yəni, münbit, yəni nisbətən münbit yerlərindən biridir. Hal-hazırda savaş gedir. Yəni, çox yəni, nöqtə atışları ilə əgər portretə baxsan, hərbi əməliyyatları Ukrayna elə bir şəkildə aparır ki, artıq Rusiyanın dövlət dumasının deputatları belə bundan qıcıq olurlar və bunu belə adlandırırlar ki, Ukrayna kişi kimi döyüşmür. Özünün yeni texnologiyaları ilə və hiləgərcəsinə döyüşür. Halbuki, yəni bunda düşməni suçlandırmaq olmaz. Düşmən, ümumiyyətlə, savaşda hər vasitə mübahdır və hal-hazırda sənin əlində bilirsiniz, Ukraynanın arasında minə yaxın ballistik raket atıb. 4 milyondan çox müxtəlif çaplı mərmilər atıb. Yəni, Rusiyanın əlində olan budur, Ukraynanın əlində olan dronlardır və dronlar çox yaxşı özünü göstərir yeri gəlmişkən ən müxtəlif ölkələrin və yeri gəlmişkən Ukraynanın özünü də həm su üzərində, həm də quruda, havada uçan dronları var, özü istehsal edir və onun da nəticəsini görür. Yəni, Rusiya mediasında da Qadir bəy, Rusiyanın bir çox rəsmlərinə istinadən bu məlumat yayıldı ki, artıq Ukraynada 1 milyona yaxın PUA hazır vəziyyətə gətirilib. Yəni bunu istifadəsi də mümkündür və yaxın zamanda saysız hesabsız. Yəni orada Ukrayna istehsalı o qədər genişləndirib PUA ilə bağlı və ümumiyyətlə mən izləyirəm onların mətbuatını. Bilirsiniz, müharibə zamanı belə bir ifadə var. Zəfər silahı. Hər bir savaşın taleyini həll edən silah var. Və onun adı zəfər silahıdır. Məsəl üçün, bizim zəfər silahımız bayraqdar idi. Yəni, bizim müharibədə, gedişatda təqdim olundu ki, bayraqdar və harop birlikdə bizim zəfər silahımıza çevrildi. Buna deyirlər zəfər silahı. İndi burada da yenə zəfər silahı Ukraynanın hal-hazırda əlində ən müxtəlif kateqoriyadan olan dronlardır. O dronlar vasitəsilə görün nə xarüqələr yaradır. Ukraynanın donanması olmaya-olmaya Rusiyanın dünyanın ən aparıcı dövlətlərindən birindən donanmasının böyük əhəmiyyətli əksəriyyətini sıradan çıxardıb və onu qovub Novorossiysk istiqamətinə, bilirsiniz, bu barədə danışmışıq və hal-hazırda Krımın başının üstünü qara buludlar alır və əgər Krım körpüsü vurulacaqsa, bu psixoloji məqam olaraq Rusiyaya çox ağır zərbə olacaq, ictimai şüura çatlar yaradacaq, Rusiyada ayaqlanmaları mən istisna etmirəm, əgər Krım körpüsü vurulsa və Krım izolyasiya olunsa, təcrid edilsə və Krım mühasirəyə düşəcəyi təqdirdə bu müharibənin sonunu çox yaxınlaşdıracaq. Niyə? Çünki tək demək, hərbi müstəvidə deyil, hərbi savaş teatrında deyil, həmçinin geostrateji, geopolitik mənada
ve daxilde Rus xalqının psixoloji müstəvidə ictimai şuur baxımından da əhəmiyyətli dərəcədə zərbə almış olacaq Rusya. İndi tarixdə başqa nümunələr də var təbii ki, amma mənim ehtimalım ondan ibarətdir ki, son baş verən siz də az öncə deyin, bu məsələ ilə bağlı deyindiniz. O Krokus City-də baş verən hadisələr Rusya müharibəsinin sonunu yaxınlaşdırdı, ən azı bir il. Və Krokus City-də baş verən hadisələrdən sonra Rusya hələ də toparlana bilmir. Və nə edəcəyini də bilmir. Çünki bilirsiniz, miqrantlarla bağlı artıq həbslər var. İnsanlar yığışıb, bilirsiniz, orada da fundamentalist dini və irqçi, millətçi qruplar var, şovinist qruplar. Onlar insanlara qarşı artıq savaş elan ediblər. Harada insanlarla qarşılaşırlar, yəni xüsusilə Orta Asiyadan olan insanları fiziki zorakılığa məruz qoyurlar. Yəni bunlar hamısı Rusiyanın daxili sabitliyini sıradan çıxardan məqamlardır və hal-hazırda heç kim nə həbs olunub bu işlə qədər, bu məsələ ilə bağlı heç kimin rütbələri əlindən alınmayıb, heç kim işdən qovulmayıb. Necə ki, Prigojin hadisəsində sonra heç bir təmizlənmə işləri getmədi. Yəni, və mənim də ehtimalım o istiqamətdə idi ki, əgər Prigojin hadisəsindən sonra təmizlənmə getmədisə, demək ki, Kremlin qüllələri arasında müəyyən qarşı durma var və ona görə təmizlənmə gedə bilmir. Vahid hakimiyyət bitib Rusiyada və bunun göstəricisi də, bir göstəricisi də məhz bu hadisədir ki, neçə gün keçib artıq hamı Ukraynanı suçlandırır, heç kim konkret olaraq güc strukturlarında və yəni bu güc strukturları məsuliyyəti daxın. Sonuçda kim olur olsun, laf yad planetli gəlib edibsə bunu, fərq etməz, hesabatı kim verməlidir? Güc strukturlar. Necə oldu bu baş verdi? Bilirsiniz, bir faktor deyim, tamaşaçı üçün maraqlı olar. Bu baş verən, hadisə baş verən yer Moskvanın ən qorunan yeridir və Putinin oturduğu yerdən maşınla 7 dəqiqə məsafədədir. Nova Agaryova bunkerinin, yəni o oturduğu yerin 7 dəqiqəli məsafəsində baş verir. Bu nə deməkdir? Dolayısıyla təhdid o zaten 19 saat ona görə ortaya çıxmadı Putin. Qorxdu. Açıq-aşkar qorxudu da, bu nə baş verdi. Və burada zərbə alan nədir? Daxili İşlər Naziri Rozqvardiya. Kolosovla Zolotov. Bu ikisi artıq gəlməlidir qırmızı xalçanın üstünə raport verməlidirlər ki, nə baş verir. İndi orada da Rusiya hökumətində bir dəyişikliklər aşağıdan gəlmir. Yuxarıda kabinetlər də həll olunur. Orada da yəqin konkret SVO ilə bağlı siqnallar verirlər ki, bunu bitirməyin zamanıdır, ya da ki, rejim getməlidir. Qədir bəy, ümumiyyətlə, Rusiya Ukrayna müharibəsi ilə bağlı hansı ssenari qurmuşdursa, Rusiyanın planında nə var idisə, onların demək olar ki, hər biri suya düşdü, biz deyə bilərik. Çünki konkret olaraq Rusiyanın şərtləri var idi və bugün o şərtlərin heç biri yerinə yetirilməyib və yerinə yetirilməsi də mümkün kimi görünmür. Yəni, belə bir ehtimal yoxdur. Əksinə, artıq bir çox ehtimallar Rusiyanın əleyhinə işləməkdədir. Biz konkret olaraq nələr deməliyik? Bu faktlar hər zaman vuruluruq, ancaq buna yenidən dönməkdə və eyni zamanda bəzi məqamlar da bunun üzərinə sizin əlavələriniz olacaq. Fayda var. Çünki Rusiya müharibəyə əsasən o məqsədlə başlamışdı ki, NATO artıq Rusiyanın sərhədlərinə doğru yaxınlaşırdı. NATO-nun şərqə doğru genişlənmə planı var idi. Və bu planın qarşısını almaq üçün Ukrayna ərazilərinə belə bir əməliyyat başlatdılar və bunun adına əməliyyat qoydular, hərbi xüsusi əməliyyat. Halbuki bu savaş idi, bu müharibə idi, bu insanlıq əleyhinə cinayətdir, bu soyqırımdır, bu terrordur. Bunun adını hər bir formada ifadə etmək mümkündür. Çünki burada ölən insanları görürük. Milyonlarla şəxs öz torpaqlarından digər gün olaraq Avropanın bir çox ölkələrinə üz tutublar və üz tutaraq qaçqın forması halında bir yaşamaqdadırlar. Düzdür, onlar üçün çox gözəl şərait yaradılıb. Onlar təhsillərini alırlar, sağlam həyat tərzlərini davam etdirirlər. Ancaq istənilən halda bir ölkə ərazisində hansısa bir vətən, hansısa deməzdim, bu milyonlarla insanlardan söhbət gedir. Biz də yaşamışıq. Biz də zaman zaman bəli bu tarixi hadisələri yaşamışıq. Ona görə Ukrayna xalqının çox yaxşı indiki vəziyyətini bələdik, o hissləri biz də keçirmişik. Və bu plan əsas o idi ki, NATO-nun genişlənməsinin qarşısını alınsın. NATO əksinə genişləndi, 32-ci, 33-cü üzvlərlə NATO-ya qoşuldu. Söhbət ilk olaraq Finlandiyadan, daha sonra isə İsveçin üzv olmasından gedir. Rusiya Qaradənizdə vəziyyəti daha da ağırlaşdı. Baltik dənizindəki durumu demək olar ki,
puç oldu və iflic vəziyyətinə düşdü. Bu isə artıq ki, hansı ki Piotrun buna qədər artıq 300 ilə yaxın Rusiya dövlətçiliyi üçün qoymuş olduğu ən böyük miras idi. Qaradənizdə qazanılmış uğurlar, Baltik dənizində qazanılmış uğurlar və bunların hər biri Putin Ukrayna savaş başlatması ilə artıq əldən çıxdı. Qaradənizdə də Rusiya gücünü itirdi, Baltik dənizində də itirdi, nüfuzunu itirdi və bu gün də Ukrayna o zərbələrlə artıq Rusiyanın oradakı durumunu daha da pərişan bir hala salmaqdadır. Səhv etmirəmsə artıq 4 ya 5 bir donanması qalıb burada. Dəniz donanmasından söhbət gedir. Ukrayna tərəfi artıq onların yarısını vuraraq sıradan çıxarıb və onlar da vurulsa demək olar ki, Qara Dəniz donanması və Kırma da bir növ Rusiyanın Ukraynanın bundan sonraki əməliyyatları üçün böyük imkanlar yaradılacaq. Əksinə NATO-nun indi bu silah sursatları demək olar ki, Ukraynaya göndərilir. Ukrayna daha çox hərbi potensiala malikdir. Plan oydu ki, Ukrayna neytral status almalıdır, hərbisizləşdirilməlidir. Ukraynada millətçilik aradan götürülməlidir. Artıq Rusiya xalqına, Rusiya belə deyək ki, xalqına yox, daha doğrusu Rus hakimiyyətində bir nifrət var. Çünki onların insanları orada ölür, uşaqlar ölür, yaşlılar ölür. Ya bütün bu məqamları görsək, Rusiyanın planları demək olar ki, alt üst olur. Nə istəmişdi, axırda isə nəticə tamam fərqli bir mənzərə ortaya çıxdı. Digər önəmli məqam, bunlar nəyə görə qeyd edilir? İndi də Rusiyanın başqa bir planı var. Öz daxilində olan bəzi az saylı xalqların üsyana qalxmasından və Rusiyada hakimiyyət çevrilişi edə biləcəyindən qorxaraq onlara qarşı baskıları və təzyiqləri artırıb. Baskılar da təzyiqlər nədən ibarətdir? Moskvada baş verən dəhşətli terror hadisəsi tacıqların üzərinə atıldı, tacıq millətçiliyi qabardılıb. İndi özbəklər, qazaqlar, digər xalqlara qarşı da belə bir hücumlar, baskılar yaradılmaqdadır onların artıq. Bir çox polislər tərəfindən, yerli xalqlar tərəfindən, Rus xalqı tərəfindən hücumlara məruz qalmasın biz faktlarını ilə artıq rastlaşırıq. Və Rusiya Dövlət Duması da bir neçə gün əvvəl Moskvada baş verən dəhşətli terror hadisəsindən öncə açıqlama ilə çıxış etmişdi ki, artıq biz buradakı miqrantlar üçün qərarlarımızı daha da sərtləşdirməliyik. Bu bizim azərbaycanlı soydaşlarımıza da aiddir, digər xalqların nümayəndələrinə də aiddir. Əslində Rusiyanın bu planı özü üçün bir qəbir qazmaq ssenarisinə bənzəmirmi? Onsuz da xalqlarda buna belə deyək, yerli hakimiyyətə qarşı kifayət qədər narazılıq var idi. İndi bu narazılıq boğmaq üçün onlara qarşı bu qədər repressiyaların, baskıların olması, Rusiya daxilində daha hansı təlatümlərin yaranmasına gətirəcək. Rusiyada baş verən hadisələri Rusiya konsolidasiya üçün istifadə edəcək, yəni daxili sabitliyin və vəhdətin möhkəmləndirilməsi üçün istifadə edəcək. Və hal-hazırda etdikləri ona xidmət etmir. Yəni, bunun əksini görürük, sizin də az öncə dediyiniz kimi. Bu siyasət puç oldu. Əgər xidmət orqanları bu məqsədinə eləmişdilərsə bu hadisəni, heç bir effekt vermədi bu istiqamətdə. Əksinə, əks effekt verdi. Və nəticə etibarilə xalqlar artıq oturub düşünürlər, biz şələfləmizi yığıb evimizə mi gedəlim, yoxsa Rusiyanın gələcəyi inşasında iştirak edək. Sizin dediyiniz kimi Rusiyadakı hakim rejimin devrilməsində iştirak edək. Bilirsiniz, orada yerli xalqın üsyanı çox qanqadalı və mənasız olur. Ümumiyyətlə, rusların özləri bu mənada xalq olaraq çox arxain, arxain millətdirlər və komforta meyilli millətdirlər. Nə işlərdə təmsil olunmağı sevməzlər. Hal-hazırda belə bir məqam var ki, həmin Orta Asiyadan olan miqrantların ölkədən kütləvi şəkildə deportasiya edilməsi nəticəsində infrastruktur layihələri yarımçıq qalıb, inşaat sektoru demək olar ki, çökür. Texnologiyanın qəzalarının sayının artacağı gözlənir. Texnologiyanın nədir? Yəni, bu kanalizasiya turbaları, istilik boruları və s. bunların hamısı patlayacağı görünür. Çünki həm köhnəlmə, həm də ki, xidmət sektoru işləmədiyinə görə, bu insanları da evinə qovduğuna görə buna kim baxacaq? Və nəticə etibarilə liftlərin işləməməsinə qədər ehtimallar artıq iqtisadçıların əlində var. Yəni, bu tək böyük mənada, iri çaplı məsələlərə deyil, həm də konkret məişət məsələlərinə qədər öz təsirini bağışlamış olacaq və Rusiyada belə bir vəziyyətin yaranmasına gətirib çıxaracaq. Bundan əlavə demək lazımdır ki, o müəssisələr ki, var idi, onlara Qaradağ Brazuişi deyirlər, yəni şəhər yaradan, o niyə adları elədi? Çünki əvvəl o məhsələr yaranıb, o məhsələdə işləyənlər üçün isə yanında necə Sumqayıt şəhəri yaradılmışdı. Əvvəl məhsələlər yaradıldı, sonra orada işləyənlər üçün də baraklar, evlər dikildi. Eyni ilə burada da şəhər yaradan məhsələlərin sıradan çıxması, işini dayandırması və yaxud oradakı işçilərin böyük əksəriyyəti bilirsiniz ki, miqrantlardır, yenə də deyirəm. Və onların, həm rusların özlərinin mütəxəssislərinin ölkədən qaçması, minlərlə həkim işdən ərizə yazıb çıxıb, bəlkə də 10 minlərlə. Bundan əlavə mühəndislər həmçinin və ölkənin ərazisini tərk edib.
Bilirsiniz, qaranlıq görünür. Heç bir bu proseslərin gedişatı Rusiya xalqı tərəfindən işıqlı görülmür. Bunu sosial anketlərdə də görə bilirik, insanların rəylərində də görə bilirik, ən müxtəlif platformalarda və sorğular zamanı da görə bilirik ki, Rus xalqı bu gedişatı sonunu xeyirli görmür. Bu tünelin sonunda işıq görülmür Rus xalqı üçün. Əgər Rus torpağın sahibi üçün görülmüşsə, miqrant üçün ümumiyyətlə belə bir şey demək söz konusu deyil və nəticə etibarilə welcome back 90s ingilisdədir. 90-cı illər xoş gəldi. Yəni geri dönür. 90-cı illərdə nə çətinliklər yaşanmışdısa hamısı təzədən yaşanacağını düşünürəm. Amma təbii ki, bu da fürsətlər dövrüydü. Həm də indi bizim insanımız da var orada, bizim azərbaycanlılarımız da var orada. Təşkilatlansınlar. Əsasən də çalışsınlar ki, demək ki, vəkil, advokat, hüquq məsləhətçisi məsləhətçisi ilə konsultasiya etsinlər öz atacaqlar növbəti addımları və həmçinin bilmirəm indi orada qanuni deyə yox, silah daşımaq. Rusiyada daxildə vətəndaşlarımız kimin silah əldə etmək şansı varsa da özünə silah əldə etsin. Çünki artıq skinheadlərin bura xəbərlər yayılır, şovinistlərin kompakt yaşayan, yəni miqrantların kompakt yaşadığı yerlərə basqınları başlayıb artıq. Ona görə də insanlar orada ailələri ilə yaşayır, elə adamlar var ki, neçə müddətdir ki, bir nəslin bir neçə nümayəndəsi orada öz ailələri ilə yaşayır. O baxımdan ehtiyatlı olmaq lazımdır, təşkilatlanmaq lazımdır. Mən bu barədə öz millətimizə istədim, fürsətdən istifadə edib çağırış edeyim. Və nəticə itibarilə təbii ki, indi biz bu dövrdə başlayıb bitəcək. Bu dövrün başlayıb bitməsi üçün də ehtiyatımızı əldən verməməliyik deyə düşünürəm. Konkret olaraq Rusiyanın daxilində baş verən təlatümlərdə hakim dairələrin verdiyi qərarların bundan sonraki dönəmdə çox böyük əhəmiyyəti var. Yəni, daxili siyasətlə bağlı. Məsəl üçün, siz əgər bugün miqrantı terörist deyib qovursunuzsa, özün əziyyət çəkirsən. Dövlətin, ən dediyimiz kimi, inşaat sektoru, infrastruktur layihələri hamısı dayanır. Böyük zavodlar, fabriklər hamısı dayanır. Hamısı bu insanların sayəsində işləyirdi. Və bununla da sən öz ayağına sıxmış olursan. Çünki müharibə iqtisadiyyatı yaratmışsan. Son 2 ildir bütün iqtisadiyyatı götürüb qoymuşsan müharibə eləyirsin. Və orada da işləyən adamlar kimdir bu adamlar? Bunları da çıxardırsan ölkədən. Nə olacaq? Yəni, nə nəticə doğuracaq? Yenə də elə bir vəziyyət yaranıb, əgər əvvəllər Rusiyanın qərblə münasibətləri yaxşı olan vaxtı, o borular açıq olan vaxtı, oradan milyardlarla gəlirdisə və miqrantlara yuxarıdan aşağı baxırdılarsa, indi miqrantlara işləri düşüb. Əvvəlki münasibətlər yoxdur, əvvəlki gəlirlər də yoxdur. Və nəticə itibarilə bir şey də deyim, bir məlumat da çatdırım. Bilirsiniz, Haqada 44 dövlətin nümayəndəsi qərar verdilər ki, Rusiya üçün xüsusi tribunal yaradılmalıdır, Rusiya hakim dairələri üçün və Rusiyanın aktivləri ki var, Avropada həbs edilib, Amerikada həbs edilib. Onlar saxlanılmalıdır və Ukraynaya kömək məqsədi ilə istifadə edilməlidir. Təbii ki, yekun qərar deyil, bu sadəcə o bəyanatdır. Amma bu özü bir mövqə göstəricidir. Rusiyanın sərvətləri müxtəlif rəqəmlərə görə 320 milyard dollar pul Avropadadır. Yeri gəlmişkən, Rusiya bu yaxınlarda, deyəsən, səhv etməmsiz Zaxarova səviyyəsində belə bir açıqlama verdi ki, İsveçrə əgər o aktivləri Ukrayna üçün açsa, nəticələri olacaq. Təsəvvür edin, kimi təhdid edirlər İsveçrəni. Yəni, Rusiya dünyada heç bir dövlət yoxdur ki, İsveçrəni təhdid eləsin. Çünki aydındır İsveçrə nə deməkdir. Bütün dünyanın pulu oradadır. Və Rusiyada hakim dairələr sağduyunu o qədər itiriblər ki, İsveçrəni təhdid edirlər ki, bunun nəticələri ola bilər. Hansı ki, Swift-dən ayrıldığı da bəllidir. Bu da məsələnin tərəfi. Yəni, nəticə itibarilə bəzən mən görürəm, insanlar faktdan danışır. Deyirlər ki, faktik olaraq nədir? Ərazisinin 20%-dən artıq xal altındadır. Faktik olaraq nədir? 10 milyondan çox vətəndaş Ukraynanın ərazisini təşkil edib. Faktik olaraq nədir? Rusiya hələ də SVO-nu dayandırmır. Bunlar bəli, hal-hazır ki, gün üçün faktdır. Amma bu şəkildə qalacaqmı növbəti bir ayda? Axı, proseslər davam edir. Nə Rusiya dayandırmaq istəyir? O, yeri gəlmişkən, denasifikasiya, demilitarizasiya. 93-cü Budapeşt memorandumuna görə
Ukrayna özünü demilitarizasiya elədi də, 1700 nüvə başlığı var idi, verdi. 1 milyon əskəri var idi, onu yendirdi 300 minə. 6 min tankı var idi, ona əhəmiyyətli dərəcədə sayını azaltdı, utilizasiya elədi. Bu demilitarizasiya deyilmi Heydər bəy? Eləyib də özünü demilitarizasiya. Həm də ki, hakim partiyanın rəhbəri, yəni dövlətin başçısı da ki, Yahudi əsirlidir. Bu necə, bu da denasifikasiya deməkdir, öz-özdən denasifikasiya edib. Yəni, istənə aldı bu argumentlər də çürüyüb, öz, zaman aşınmasına məruz qalıb demək istəyirəm. Rusiyanın irəliyə sürdüyü və iddia etdiyi məqamlar. Məsələ elə bir nöqtəyə gəlib çatıb ki, dünya birliyi, dünya ictimaiyyəti və dünyanın aparıcı dövlətləri də bu məsələdə 24-cü ildə tamamlanması üçün artıq mənə elə gəlir, səslər gəlir, qərarlar gəlir. Bugün çıxan və az öncə bildirdiyim Kırım körpüsünün birinci yarım ildə vurulması bu böyük hadisələrdən xəbər verir və böyük hadisələrin olacağından xəbər verir. Ödündə Qədir bəy, mən sizə çox təşəkkür edirəm. Bugün studiyamızda olduğunuz vaxt ayırdınız və regionda baş verən ən gərgin proseslərlə bağlı öz dəyərli fikirlərinizi səsləndirdiniz. Buna görə minnətdarıq. Məmnun oldum. Təşəkkür edirəm dəvətçi. Növbəti günlərdə yenidən görüşəcəyik. Danışacağımız mövzular olacaq. Həm Ukrayna cəbhəsində yeniliklər olduqca, həm də digər proseslərlə bağlı müzakirələrimizi davam etdirəcəyik. Biz də bir daha minnətdarlığımızı bildiririk. Belə, dəyərli Media Türk TV izləyiciləri, gündəm masada verilişinin bugün olan ilk buraxılışı sona çatır. Studiyamızın dəyərli qonağı isə politoloq Qədir bəy Aslan idi. Regionda baş verən ən gərgin prosesləri müzakirə etməyə çalışdıq. Hal-hazırda isə mindən artıq şəxs bizi canlı yayımda izləyir. Mütləq hər biriniz sol tərəfdə bəyənmə işarəsini, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsinin üzərinə toxunun ki, ən son prosesləri daim daha geniş auditoriya Media Türk TV vasitəsilə izləyə bilsin. Bu saata bu qədər. Gün ərzində növbəti yayımlarımızla yenidən qarşınızda olacağıq. Sağ olun, hələlik. Astara və Lirik dağlarının məhsulu olan təbii bal 1001 dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur.